20 Yanvar faciasının 34. il dönümüyle alakadar Prezident İlham Əliyev ve 1. Xanım Mehriban Əliyeva Şehitler Xiyabanında ülkemizin azadlığı uğrunda helak olanların hatirəsini yad ettiler. ...34 il bundan evvel 20 yanvar günü... ...Azerbaycan halkının tarixinin hem faciəli, kədərli sayfası... ...hem de qəhrəmanlıq, rəşadət sayfasıdır. İmumilli lider Heydər Əliyev vaxtıyla 20 yanvar hadiselerini belə səciyyələndirirdi. Ulu Öndər böyük uzaqgörənliklə deyirdi ki... ...biz o günlerden ne kadar çok uzaqlaşsaq... ...həmin günlerin Azerbaycan halkının tarixində... necə mühüm yer tutduğunu bir o kadar dərindən dərk edəcəyik. Ancaq bir şey həqiqətdir ki, 1990-cı ilin 20 yanvarı Azərbaycan xalqının həyatında dönüş mərhələsi, dönüş nöqtəsi olub. Qanlı 20 yanvar faciəsinə dövlət səviyyəsində tam siyasi hüquqi qiymət verilməsi məsələsi ümummilli lider Heydər Əliyevin sayəsində həllini tapdı. Faciənin ertəsi günü yanvarın 21-də Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək xalqla birgə olduğunu bildirdi. 20 yanvar faciəsinə siyasi qiymət verdi. Onun hüquqa, demokratiyaya, humanizmə zidd olduğunu, mərkəzin və o zamanki respublika rəhbərlərinin xəyanəti üzündən baş vermiş siyasi səhv olduğunu bəyan etdi. 1990-cı ilin iyulunda Moskvadan vətənə qayıdan ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə həmin il noyabrın 21-də Naxçıvan Muxtar Respublikasının Ali Məclisində 20 yanvar faciəsinə ilk dəfə siyasi hüquqi qiymət verən qərar qəbul edildi. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra da 1993-cü ilə qədər iqtidarda olanların heç biri faciə ilə bağlı əsl həqiqəti aşkar etməyə özündə cəsarət tapmadı. Yalnız Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin ölkə rəhbərliyinə qayıdışından sonra 20 yanvar hadisələrinin hüquqi müstəvidə əsl mahiyyəti açıqlandı. Milli Məclisin 1994-cü il martın 29-unda qəbul etdiyi qərarda 20 yanvar faciəsinin günahkarları konkret qeyd olundu və bu qanlı aksiya Azərbaycanda milli azadlıq hərəkatını boğmaq, xalqın inamını, iradəsini qırmaq üçün totalitar kommunist rejimi tərəfindən törədilmiş hərbi təcavüz və cinayət kimi qiymətləndirildi. Şəhidlərin xatirəsi əbədiləşdirildi, Şəhidlər Xiyabanında əbədi məşəl abidə kompleksi ucaldıldı, 20 yanvar ümumxalq hüzün günü elan edildi, şəhid ailələrinin, 20 yanvar hadisələrində əlil olan şəxslərin sosial müdafiəsi gücləndirildi. Ölkəmizdə 20 yanvar əlillərinə və şəhid ailələrinə daim diqqət və qayğı göstərilir. Bugün əminliklə deyə bilərik ki, Ulu Öndər Heydər Əliyevin ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş bütün şəhidlərin ruhu şaddır. Çünki 2020-ci ildə qalib Azərbaycan ordusu xalqımızın 30 illik həsrətinə son qoydu. Torpaqlarımızı erməni işğalından azad edərək bölgədə yeni reallıq yaratdı. 2023-cü ilin sentyabrında həyata keçirilən uğurlu antiterror tədbirləri nəticəsində isə suverenliyimiz tam bərpa olundu. İndi bütün ərazilərimizdə Azərbaycanın üç rəngli bayrağı dalğalanır. Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin tam bərpa olunması həm də 20 yanvar şəhidlərinin ümumilikdə torpaqlarımızın işğaldan azad edilməsi yolunda canlarını qurban vermiş bütün şəhidlərimizin qanının yerdə qalmadığının sübutudur.